Musiqi ruhun qidasıdır deyirlər. İnsanın hiss və həyəcanının, emosiyalarının tərbiyəsində musiqinin rolu danılmazdır. Bəlkə elə ona görədir ki, gözəl musiqi müəllifləri də gözəl qəlbə, zəngin daxili aləmə malik şəxsiyyətlər olurlar. Amma burada yazılan musiqinin dinləyiciyə çatdırılması da olduqca önəmli faktordur. Bu işdə isə əsas məsuliyyət ifaçıların üzərinə düşür. Bəstəkarların yazdığı mahnını sevdirmək onların istedadına, bacarığına aid məsələlərdir. Ona görə də istedadlı, gözəl səs diapazonuna malik ifaçıların seçimi xüsusi önəm verilir. Bunda isə təşkil olunan müsabiqələrin böyük rolu var. Bakı Payızı Musiqi Müsabiqəsi artıq peşəkar ifaçıların seçilməsində böyük təcrübə sahibidir. Azərbaycan estradasına neçə-neçə sənətçilər qazandırıb. Aygün Kəzimova, Faiq Ağayev, Zülfiyə Xanbabayeva, Almaz Ələsgərova, İlqar Xəyalı Azərbaycan dinləyicisinə məhz Bakı Payızı təqdim edib. Odur ki, müsabiqə təşkilatçıları 35 ildən sonra layihəni yenidən canlandırmaq qərarına gəldilər. Daha müasir, daha yeni formatda. Bu dəfə bəstəkarlıq, xoreografiya, orijinal janr üzrə də müsabiqə elan olundu və bu sahələrdə də istedadların axtarışına çıxdılar. 2023-cü ilin martında start götürən layihə artıq başa çatdı və qaliblər də müəyyən edildi. Bu dəfə müsabiqədə kimlər fərqləndi? Gülnaz Hacıyevanın sujetindən öyrənəcəyik. Heydər Əliyev sarayında 1001-ci gecənin 1001 möcüzəsi yaşandı. Bakı Payızı 2023 müsabiqəsinin qala konserti baş tutdu. Final gecəsinin açılış mərasimində layihənin ərsəyə gəlməsində dəstək göstərən Mədəniyyət Nazirliyinin, Diasporla İş üzrə Dövlət Komitəsinin, Azərbaycan Televiziyası və digər qurumların nümayəndələrinə söz verildi. Daha sonra isə müsabiqənin qaliblərinin, Bakı Payızı 2023-ün ulduzlarının adları açıqlandı. Artıq demək olar ki, iki aydır dayanmadan hazırlaşırıq bugünkü günə və çox şadam ki, mən bugün bu səhnədə bu finalda iştirakçı kimi, yəni ki, bugün hamımız qalibik. Layihə çərçivəsində ifaçılar müxtəlif mərhələlərdən keçərək finala vəsiqə qazanıblar. Müsabiqə şərtlərinə uyğun olaraq münsiflər heyəti ifaçıları 10 ballıq sistem üzrə qiymətləndirib. Qaliblər vokal, musiqi qrupları, rəqs, bəstəkarlıq və digər kateqoriyalar üzrə təltif edildilər. Musiqili gecədə ifaçıların yekun konserti oldu. Bu konsertdə xoşa gələn çox məqamlar var. Əsas odur ki, mən münsif heyət olmuşam və bu gənclərin içində belə deyək, çox istedadlar var. Bunlara kömək eləmək lazımdır, davam etdirmək lazımdır. Bu müsabiqələr çox olmalıdır. Bir də ki, Bakı Payızının yenidən qayıtmağı belə doğrudan bu böyük bir hadisə idi. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti, o universitetin estrada sənət kafedrasının müdürü olaraq bugün Azərbaycan estrada səhnəsi üçün gənc ifaçılar yetişdirən bir müəllim kimi əlbəttə ki, çox fərəhli idi. Bu müsabiqənin münsif kürsüsündə əyləşmək və təbii ki, məsuliyyətli idi. Mən uşaqlara əlbəttə ki, uğurlar diləyirəm. Ümid edirəm ki, bu müsabiqə onların yaradıcılıq yolunda, o yaradıcılıq zirvəsinə çatmaq üçün bir təkan olacaq. Azərbaycan estradasının tanınan simalarının bəziləri də 35 il əvvəl 1988-ci ildə keçirilən Bakı Payızının iştirakçısı qalib olublar. Bakı Payızı mənim üçün çox doğma bir müsabiqədir, çünki zamanında çox uzun-uzun 10 illiklər bundan öncə mən özümdə həmin müsabiqədə iştirak eləmişəm, orada qalib olmuşam və o da yəqin ki, mənim sonraki peşəkar fəaliyyətimin yəqin ki, təməlini qoymuş bir müsabiqədir. Orada çıxış eləyən gənclər əlbəttə ki, yəqin gələcəkdə Azərbaycan musiqi mədəniyyətinin, estrada musiqi mədəniyyətinin təmsilçiləri olacaq. Mən onlara indidən uğurlar arzu edirəm. Gənclər öz bacarıqlarını müsabiqənin final konsertində də uğurla nümayiş etdirdilər. Rəngərəng işıqların, göz oxşayan səhnə tərtibatının fonunda ifaçıların çıxışları böyük maraqla qarşılandı. Bakı Payızı 2023 müsabiqəsinin finalında iştirakçılara uğur gətirən ifalarla yanaşı 15 yeni mahnı da təqdim edildi.
Konsert bir-birindən maraqlı musiqi nömrələri, müxtəlif kompozisiyaların nümayişi ilə yadda qaldı. Yeni ulduzlar təzə hitlərlə də tamaşaçıların zövqünü oxşadı. Uzun müddətdir gözlənilən konsert anşlaqla qarşılandı. Gülnaz Hacıyeva, Elgün Heydərov, Sevgi Əlizadə, Xavər Zahirova, həftənin yekunu üçün.